Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Fəqan Məmmədovun yekun məhkəmə prosesi keçirilib. O, Cinayət Məcəlləsinin 234.3.4-cü, yəni külli miqdarda narkotik vasitələrin və ya psixotrop maddələrin əldə edilməsi, hazırlanması, daşınması, satılması maddəsi ilə ittiham olunaraq, barəsində 6 il azadlıqdan məhrum etmə qərarı verilib. Fəqan Məmmədovun şəxsi anası və vəkili bu ittihamın doğru olmadığını düşünür və onun dini mənsubiyyətinə görə həbs edildiyi qənaətindədirlər. Vəkil Fariz Namazlı qərardan apellyasiya şikayəti veriləcəyini bildirir. Təfərrüatlar video reportajda. Fəqan Məmmədovun bugün Bakı Ağır Cinayətlər Məhkəməsində prosesi keçirildi. Fəqan Məmmədov son sözlə çıxış etdi və o son sözündə də yəni ona qarşı irəli sürücü ittihamın qanunsuz saxta olmasını bildirdi və onun həbsinin sırf dindar olması ilə əlaqələndirdi və göstərdi ki, o Baş Mütəkkil Cinayətkarlıq və Mübarizə İdarəsinin əməkdaşları tərəfindən həbs olunub və tutulduğu yerdə üzərinə baxış keçirilmir, idarəyə aparılır və orada onun narkotik vasitələrdən güc istifadə etməsi və satışı ilə bağlı ittihamlar irəli sürülüb və o təzyiqlərə, təhdidlərə təzyiqlər, təhdidlər olur və bunlara dözməyərək etiraf edici ifadə verməyə məcbur olur. Lakin istintaqın sonrakı mərhələsində hadisənin əslində hansı qaydada baş verməsi ilə bağlı ifadələr verir, lakin onun bu ifadələri istintaq orqanı və daha sonra məhkəmədə nəzərə alınmayıb. Yəni onun həbsi sırf dindar olması ilə bağlıdır və dini ya Hüseyin yazısı üzərində ya Hüseyin yazısı sözləri yazılmış qara köynəklər sifariş etməsi ilə əlaqədar olub. Hansı ki, həmin köynəklər də idarə əməkdaşları tərəfindən götürülüb və o və digər ki, onun bir yerdə olan şəxs, yəni idarə əməkdaşları tərəfindən tutulmuşdu, lakin sonradan biri buraxıldı. İki nəfərə eyni qaydada ittiham verilmişdir. Narkotik vasitənin qanunsuz istifadə olunması və satışı ilə bağlı. Amma maraqlıdır ki, digər şəxsə Bakı Ağır Cinayətlər Məhkəməsi onu Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə təqsirli bildi. Amma halbuki yəni ikisi eyni vaxtda həbs olunub, eyni ittihamlar verilib, amma məhkəmə Fəqan Məmmədovu 234.3-cü maddə ilə təqsirli bildi, amma digər şəxsi isə yəni onun işinə başqa hakim baxıb, onu 234.1-ci maddəyə onun əmələ təvsif olunub və bu gündə yəni məhkəmə Fəqan Məmmədova 234.3-cü maddənin 6 il müddətinə azadlıqdan məhrum etmə cəzasının təyin olunması barədə qərar verdi. Yəni qərara münasibəti təbii ki, qərarla razı deyil, çünki o bəraət istəyirdi və həbsinin də sırf dindar olması ilə əlaqələndirib. O baxımdan da yəni qərarla razı deyil və qərardan da apellyasiya şikayəti veriləcək. Yəni mənim oğlumun narkotiklə heç bir əlaqəsi yoxdur. Ancaq köynəyin qabağına ya Hüseyn yazıldığına görə ona görə mənim oğlumu tutdular, 6 il iş verdilər. Amma bu belə getməyəcək. Mən prezidentə də, Mehriban xanıma da xahiş eləmişəm, yazmışam, məktub dönə-dönə yazmışam. Aidiyyatı qurumların hamısına müraciət eləmişəm ki, əgər mənim uşağımın narkotiklə əlaqəsi varsa da tutun, narkotiklə əlaqəsi yoxdursa da bu işi özünüz dəqiq qaraşdırın. Mən bir şəhid bacısıyam, bir tutsağın anası olduğum kimi bir şəhid bacısıyam, bir qazinin bacısıyam. Mənim qardaşlarım da Qarabağ uğrunda döyüşlərdə iştirak eləyib, şəhid olub. Döyüşənlər hamısı ya Hüseyn dedilər, ləbbek ya Hüseyn dedilər, ermənin üstünə getdilər. Yəni şəhid anaların çoxu icablı qadınlardır. Onların oğlanlarıdır, şəhid olanlar. Yəni bugün də mənim oğlum elə bir əsirlikdədir. Öz vətənimdə, öz torpağımda oğlum əsirlikdədir. Xahiş edirəm, aidiyyatı qurumlardan bu işə diqqətlə araşdırma yapsınlar, araşdırsınlar, görsünlər ki, bu işi nədən ötərdi, niyə tuturlar bu uşaqları, gəncə uşaqlarını, əsasən də gəncə uşaqlarını qoymurlar, baş qaldıralar, dillənənin başını vururlar.